بسم الله الرحمن الرحيم. الحمد لله وحده والصلاة والسلام على من لا نبي بعده وبعد. Sonra Şeyh Hafizahullah Allah Teala'nın Al-Ahad Al-Wahid isminden danışır. Ve der ki: "Amma ismuhu Tebaraka Al-Ahad faqad warada fi mawdi'in wahidin min al-Qur'an fi surati al-Ikhlas. Qul huwallahu Ahad, Allahus-Samad, lam yalid wa lam yulad." وَلَمْ يَكُنْ لَهُ كُفُوًا أَحَدٌ الآية. Və deyir ki, amma Allah Taala'nın Əl-Əhəd isminə gəldikdə isə bu isim Quran-ı Kərimdə cəmi bir dəfə gəlmişdir. Bu da İxlas surəsidir ki, Allah Taala bu surədə buyurmuşdu: "De, o Allah təkdir. Allah möhtac deyildir. O nə doğub, nə də olmuşdur. Onun bənzəri də yoxdur." وهي السورة العظيمة التي ورد في السنة عن النبي صلى الله عليه وسلم أنها تعدل ثلث القرآن لكونها أخلصت لبيان أسماء الرب الحسنى وصفاته العظيمة العليا. وأما اسمه الواحد فقد تكرر مجيئه في مواضع من القرآن. Və bu surə çox əzəmətli bir surədir ki, hansı ki Peyğəmbərimizin sallallahu aleyhi və səlləmin sünnəsində bu barədə hədis varid olmuşdur ki, İxlas surəsi, yəni həqiqətən də İxlas surəsi Quran-ı Kərimin üçdə birinə bərabərdir. Və həmçinin İxlas surəsi özü özlüyündə Allah Taalanın gözəl isimlərinin və əzəmətli sifətlərini özündə qısa formada cəm etməsi ilə də, yəni bu xüsusiyyəti ilə belə bir, yəni bu baxımdan belə bir, yəni xüsusiyyətə malik olmuşdur. Amma Allah Taalanın Əl-Vahid, yəni tək olan ismi isə Quran-ı Kərimdə bir neçə yerdə təkrarlanmışdır. Və bu ayələrdən biri də منها قوله تعالى: وإلهكم إله واحد لا إله إلا هو الرحمن الرحيم الآية. البقرة سورة 163-cü ayədə Allah Taala buyurur: "Sizin məbudunuz tək olan ilahdır. Ondan başqa məbud yoxdur. O mərhəmətlidir, rəhimlidir." Başqa bir ayədə Allah Taala buyurur: أَأَرْبَابٌ مُتَفَرِّقُونَ خَيْرٌ أَمِ اللَّهُ الْوَاحِدُ الْقَهَّارُ الْآيَة. Allah Teala bu ayədə buyurur: "Yoxsa ayrı-ayrı tanrılar mı yaxşıdır, yoxsa tək olan hər şeyə qalib gələn Allah mı?" Və bu barədə Allah Teala'nın ayələri çoxdur. İkisini qeyd etdik. Sonra isə müəllif buyurur: وَهُمَا اِسْمَانِ دَالَّانَ عَلَى اَحَدِيَّةِ اللّٰهِ وَوَحْدَانِيَّتِهِ. Yəni, bu deyir iki addır ki, yəni Allah Teala'nın isimlərindəndir ki, yəni Əl-Əhədu və Əl-Vahidu. Bu iki isim Allah Teala'nın təkliyinə və vəhdaniyyətinə dəlalət edən isimlərdəndir. Ey ənəhu subhanəhu huvəl mütəfərrid bi sifətil məcd vəl cəlal. Yəni Allah Teala yəni bu adlar Allah Taala'nın şanına və ucalığın şanı və onun ucalıq sifətlərinə bu sifətlərdə tək olmasına dəlalət edir. Al-mutawahhid bi nu'uti al-azamati wal-kibriya wal-jamal fa huwa wahidun fi zatihi la shabiha lahu. Və deyir ki, həmçinin bu adlar Allah Taala'nın yəni əzəməti, onun hegemonluğu və onun cəmalına, bu şeylərdə tək olmasına, bənzərsiz olmasına dəlalət edir və Allah Taala öz zatında təkdir və onun heç bir bənzəri, tayı bərabəri, bənzəri yoxdur. Və vahidun fi sifatihi la mathil lahu. Və Allah Taala özünü vəsf etdiyi, yəni Quran-ı Kərimdə və sünnədə vəsf etdiyi sifətlərdə də Allah Taala bənzərsizdir. Və vahidun fi əf'alihi la şərikə lehu və la zahir.
Və Allah Taala öz etdiyi feillərində də təkdir və onun heç bir şəriki və heç bir yardımcısı yoxdur. O vahidun fi uluhiyyatihi feleysa lahu niddun fil mahabbati vat-ta'zim vaz-zil vel-xudu. Və Allah Taala yəni öz uluhiyyətində də təkdir, yəni ilahlığında da təkdir ki, sevgidə və əzəmətli tutulmada, həmçinin qarşısında zəlil olmaq və həmçinin yəni qarşısında boyun əyməyə və itaat etməyə yeganə, yəni Allah Taala buna bunu haqq edir və bu məsələdə Allah Taalanın tayı bənzəri yoxdur. Və huval vahidul ladzi azmat sifatuhu hatta tafarrada bi kulli kamal. Və deyir Allah Taala el-vahid olandır, yəni tək olandır ki, hansı ki onun sifətləri yəni bütün kamillik bütün kamilliyi baxımından hər cəhətdən kamildir və bu da bunda da Allah Taala təkdir. Və ta'zuru an jami'il xalq an yuhitu bi şey'in min sifatihi əv yudriku şeyən min nu'utihi fadlan an an yumathilahu ahadun fi şeyin minhə. Və Allah Taala yəni bütün məxluqatdan heç bir şey Allah Taalanın yəni sifətlərindən birini belə və yaxud da onun Allah Taalanın vəsiflərindən birini belə nə əhatə edə bilər, nə də buna çata bilər, yəni bundan acizdirlər. Qaldı ki, onlar Allah Taalaya, Allah Taalanın sifətlərindən və yaxud Allahın yəni xüsusiyyətlərindən birinə hansınasa bənzər olsunlar. Qaldı ki, bunu edə bilsinlər, şübhəsiz ki, edə bilməzlər və bundan acizdirlər. وقد كان تكرر ورود اسم الله الواحد في القرآن الكريم في مقامات متعددة في سياق تقرير التوحيد وإبطال الشرك والتنديد. بعدير الله تعالى الواحد اسمي قرآن الكريم دا birçok yerlerde gelmiştir ki tövhidi Allah'ı teşleştirmeyi təsdiqləyir və Allah'a şərik qoşmağı və ona bənzər ona tay tutmağı batil edir. Faqala subhanahu fi taqriril vahdaniyyati wa wujubil ikhlasid din lahu wa ilahukum ilahun wahidun la ilaha illa huvar rahmanur rahim. Al-aya. Allah Taala buyurur ki və deyir ki Allah Taalanın vəhdaniyyətini, onun təkliyinin təsdiqləməsi və Allaha ixlasla ibadət etmək, dini xalis olaraq Allaha aid etmək haqqında Allah Taala buyurur: "Sizin ilahınız tək olan ilahdır. La ilaha illahu, ondan başqa ibadətə layiq haqq məbud yoxdur. Huvar rahmanur rahim. O Rəhman və Rəhimdir." Və qala Taala: Qul innama ana munzir wama min ilahin illa Allahul vahidul qahhar. Allah Taala bu ayədə buyurur: "De, mən yalnız xəbərdar edənəm. Tək olan, hər şeyə qalib gələn Allahdan başqa məbud yoxdur." Və qala Taala fi siyaqid davati ila al-islam wal-istislam li'adamatihi wal-khudu'i li-janabihi فإلهكم إله واحد لا واحد فله أسلم وبشر المخبتين الآية. Və Allah Taala Əl-Həd surəsi 34-cü ayədə buyurur ki: "Sizin məbudunuz tək olan ilahdır. Yalnız ona itaat edin. Sən müti olanlara müjdə ver." Yəni sən itaat edənlərə müjdə ver. Və bu ayə də Allah Taalanın İslam'a dəvət etməsi və onun əzəmətinə boyun əyməyə və Allah'a itaat etməyə çağıran ayələrdəndir. Və qala Taala fi tənzihi nəfsihi amma du'iya fi haqqihi
من اتخاذ الولد وأنه ثالث ثلاثة تنزه وتقدس عن ذلك، فقال: لو أراد الله أن يتخذ ولدا لاصطفى مما يخلق ما يشاء، سبحانه، هو الله الواحد القهار. الآية. Və həmçinin Allah Teala Quran-ı Kərimdə Zümər surəsi 4-cü ayədə Allah Teala haqqında yəni bəzi küfr əhlinin iddia etdiyi kimi Allah Teala'nın 3 necə təslis etiqadında olduğu olanların dediyi kimi Allah Teala 3 ilahdan biridir dedikləri kimi və yəni üçüncünün üçüncüsüdür deyirlər onlar. Allah Teala bu həmçinin övlad özünə övlad götürməkdən uzaq olduğunu bəyan edərək özünü təmizə çıxarmışdır bu ayədə. Şübhəsiz ki Allah Teala bu cür batil iddialardan təmizdir və pakdır. Və Allah Teala Əz-Zümər surəsi 4-cü ayədə buyurur: Allah övlad götürmək fikrində olsaydı xəlq etdiklərindən hər hansı birini seçərdi. O, pakdır, müqəddəsdir. O, tək olan, hər şeyə qalib gələn Allahdır. Və həmçinin Və qalə tealə fi ibtal əqaidil müşrikin Qul eyyü şeyin əkbəru şəhədə Qul illəh şəhidun beyni və beynəkum وأوحي إلي هذا القرآن لأنذركم به ومن بلغ أئنكم لتشهدون أن مع الله آلهة أخرى قل لا أشهد قل إنما هو إله واحد وإنني بريء مما تشركون الآية Və deyir ki, həmsinin Allah Teala müşriklərin əqidələrini, etiqadlarını batil edərək Əl-Ənam surəsi 19-cu ayədə belə buyurur. De, kimin şahidliyi daha böyükdür? De, Allah mənimlə sizin aranızda şahiddir. Bu Qur'an mənə vəhy olundu ki, onunla sizi və onun çatacağı hər kəsi xəbərdar edim. Məgər siz Allahla yanaşı ibadətə layiq olan başqa məbudların olduğuna şahidlik edirsiniz? De, Mən şahidlik etmirəm. De, o, tək olan ilahdır. Mən sizin şərik qoşduqlarınızdan uzağam. Və qalə tealə fi məqami bəyəni azamətihi və kəməli mülkihi və xudu'il xalaiqi ləhu yəvməl qiyamə. Yəvməhum bərizun, lə yəxfə aləllahi minhum şey. Limənil mülkül yəvm, limənil mülkül yəvm, lilləhil vəhidil qəhər. Əl-əyə. Allah Teala həmçinin öz əzəmətinin və mülkünün kamilliyinin məqamı barəsində və həmçinin yaratdıqlarının qiyamət günü ona boyun əyəcəkləri barəsində buyurmuşdur. Qafir surəsi 16-cı ayədə Allah Teala Əl-Vahid, yəni tək olan Allah buyurmuşdur. O gün insanlar yer üzünə çıxacaq və onların heç bir şeyi Allahdan gizli qalmayacaqdır. Allah deyəcək, bu gün hökm kimə məxsusdur? Tək olan, hər şeyə qalib gələn Allaha məxsusdur. Sonra isə müəllif Hafizəhullah Allah Taalanın Əl-Vahid, Əl-Əhəd isimlərinin mənalarını və dəlalət etdiyi, yəni etdiyi mənaları 8 nöqtədə müxtəsər olaraq izah edir və deyir, birincisi, əl-əvvəl, nəfiyul məthəl və nid vəl-küfu min cəmiyyəl vücuh. Birincisi, Allah Taalanın Yəni, Allah Talaya nəyinsə bənzəməsi və yaxud onun tayının, tayı bərabərinin yəni olmasını inkarı. Yəni, Allah Talanın heç bir tayı bərabəri və bənzəri yoxdur və bu da
bütün istiqamətlərdən, bütün baxımlardan, yəni hansı tərəfdən düşünsən, bu mümkün deyil. Və bu barədə deyir ki, Allah Teala özü buyurmuşdur: "Leysa kəmislihi şey və huvəs-səmiul basir." Əl-ayə. Allah Teala bu ayədə buyurur, Şura surəsi 11-ci ayədə: "Onun heç bir bənzəri yoxdur. O eşidəndir, görəndir." İkincisi isə əs-səni butlanu təkyif və huva xovdul insan bi aqlihil qasir muhavulən ma'rifət keyfiyyəti sıfatir Rabb subhanahu və hədə muhallun. Yəni bu da o deməkdir ki, Allah Taalaya keyfiyyət vermək, Allahın necəliyini öyrənməyə çalışmağın batil olması. Və bunun mənası da odur ki, insan öz qüsurlu ağlı ilə cəhd edir ki, Allah Taalanın, yəni nöqsansız olan uca Allahın sifətlərini araşdırsın və yaxud özü bunu bilsin, tanısın ki, bu da yəni mümkünsüzdür. لِأَنَّ الرَّبَّ سُبْحَانَهُ مُتَوَحِّدٌ بِصِفَاتِ الْكَمَالِ مُتَفَرِّدٍ بِنُعُوتُ الْعَظَمَةِ وَالْجَلَالِ فَلَا يُشَارِكُهُ فِيهَا مُشَارِكٌ. Və deyir ki, çünki Allah Taala nöqsanlardan uzaq olan Allah, tək olan Allah, özünün sifətlərində, kamil sifətlərində təkdir və əzəmətli feillər, yəni əzəmətli vəsflərində də təkdir və bu məsələdə Allah Taalaya heç bir şərik yoxdur. Və وليس له فيها شبيه او مثيل. Və bu məsələdə Allah Taalanın heç bir bənzəri və misli yoxdur. Və necə ola bilər ki, insanlar öz ağılları ilə Allah Taalanı məxluqatdan kiməsə bənzətsinlər? Üçüncüsü, əs-səlisu isbatu cəmi'i sifatil kəmal bihaythu la yafutuhu minha sifatun və la na'tun dallun alal jalal vəl cəmal litafarruduhu jalla və ala bil kəmalil mutlaq allazi la naqsa fihi bi vəchin minəl vucuh. Üçüncüsü isə Allah Taalanın bütün kamil sifətlərini təsdiq eləmək, o baxımdan ki, Allah Taalanın yəni kamilliyindən heç bir sifət və heç bir vəsf, yəni onun əzəmətinə və onun cəmalında tək olmasında və əzəmətində, ucalığında tək olmasında və onun mütləq kamilliyi ki, onda heç bir baxımdan naqislik yoxdur. Yəni bunların təsdiqi ki, bu kamil sifətlərdən heç biri Allah, yəni heç biri Allahdan uzaq deyildir və Allah Taala bütün bu kamillik sifətlərini özündə cəm etmişdir. Dördüncüsü, ənnə ləhu min kulli sifətin min tilkə sifət əzəmuhə və qayətihə və müntəhəhə və ənnə ilə rabbikəl müntəhə və lilləhil məsəlul ələ. Dördüncüsü isə Allah Taalaya yəni bütün yəni sifətlərin ən əzəmətliləri və ən ucaları və ən müqayisə olunmaz yəni sifətlər Allaha məxsusdur. Necə ki Allah Taala buyurmuşdur: "Son dönüş sənin Rəbbinədir." Başqa bir ayədə isə Allah Taala buyurmuşdur. Allah Taala Ən-Nəhl surəsi 60-cı ayədə buyurmuşdur: "Və lillahil məsəlul ələ." Yəni ən uca sifət isə Allaha məxsusdur. Yəni ən uca sifətlər Allaha məxsusdur. Ən uca vəsflər tək olan Allaha məxsusdur. 5-ci, "Ət-tənzihu subhanahu anin naqais vəl-uyub izə hiyə tulhaqu awsaful məxluqin." Və 5-ci odur ki, yəni Allah Taalanın naqisliklərdən və eyblərdən uzaq tutulması, təmizə çıxarılması ki, yəni hansı ki bu naqisliklər və eyblər bu yalnız yaradılmışların vəsflərinə aid edilir. Amma uca Allah isə yəni kamillik, əzəmət və ucalıq
və bənzərsizlik kimi vəsflərlə vəsf olunur. Ona görə də Allah təala buyurmuşdur: Subhanahu huvel vahidul qahhar. Əl-əyə. Və Allah təala buyurur ki, o pakdır, müqəddəsdir. Yəni nöqsanlardan uzaqdır. O tək olan, hər şeyə qalib gələn Allahdır. Altıncısı, vücubul iqrar bi təfərrudihi subhanahu bil kemalil mutlaq fi zatihi və sifatihi və əfəalihi və ətiqadı zəlikə fil qalb və hədə huvə təvhidul ilmi. Və deyir ki, altıncısı, Allah Teala'nın yəni kamil, mütləq kamilliyini, yəni Allah Teala'nın zatında və sifətlərində və feillərində Allah Taala'nın mütləq baxımdan kamil olmasını və bu kamilliyində tək olmasını təsdiqləməyin vacibliyi və bu yəni düşüncə insanın bu etiqad insanın qəlbində olmalıdır və məhz bu elə elmi tövhiddir. Yəni elmi baxımdan yəni Allahı doğru şəkildə təkləşdirmək, Allahı tək qəbul etməkdir. 7-ncisi səbiən vücubu ifradihi subhanahu vahdahu bil ibadəti və ikhlasuddin lehu. Deyir ki, 7-ncisi Allah Taala'nın nöqsansız olan Allahı, tək olan Allahı ibadətdə və dini ona xalis etməkdə təkləşdirmək, tək ona ibadət etmək. 8-ncisi ar-raddu alal mushrikin və cəmi'in sunufil mubtilin mimmen lam yuqaddirullah haqq qadrihi. Və deyir ki, yəni Allah Taala'nın sonuncu, yəni bu 8-ci məsələdə isə Allah Taala'nın el-vahid vel-ahad isimləri bu ismin mənalarından həmçinin müşriklərə rədd var ki, o kəslər ki, Allah Taalanı doğru şəkildə dəyərləndirmədilər, yəni uca Allahı lazımınca tanımadılar və onlara da cavab vardır. Necə ki, dərsin əvvəlində də bu barədə oxundu və sonda Allahdan istəyirəm ki, bizi yəni tək olan Allahın layiqli qullarından etsin və bizi eşidib faydalanlardan etsin. Və sallallahu alə nəbiyyinə Muhammed və alə alihi və sahbihi əcməin.